Həzrəti Qasım gəlir İmam Hüseyn əleyhissalamdan icazə almağa. Allah rəhmət eləsin Şeyh Tureyyi əleyhirrəhmə Əl-Müntəxəb əsərində və Seyyid-i Bəhrani Mədinətül Məaciz əsərində Qasımın dilindən bunu nəql eləyərdi. Qasım imama ta 3 yaşında atasını itirib, İmam Hüseyni görüb, ata nəvazişini İmam Hüseyindən görmüşdü deyə İmamı ilə özünə ata bilirdi. Və həmişə deyərdi ki, 13 yaşında bir təsəvvür ilə o səhnəni, aramızda 13 yaşında nə qədər körpələrimiz var, balalarımız var aramızda. Qılıncı özünə sinəsinə sıxardı, səslənərdi, La yaqtulu əhmi və ənə əhmülü seyfə. Mənim əlim nə qədər qılınc tutur, əlimi heç kim öldürə bilməz. Bilirdi ki, o hadisədə qətlə yetirəcəklər. Amma 13 yaşında bala qılıncı sinəsinə sıxaraq deyərdi, mənim əlim nə qədər qılınc tutur, əmim Hüseynə heç kim zərər vura bilməz, qətlə yetirə bilməz. Tarixdə yazırlar, Kərbəla səhnəsində İmam Hüseyn əleyhissalam bir yerdə qəş eləyib. Özündən gedib, düzdü bütün səhnələr imama ağır olub. Amma Həzrəti Qasımdan ayrılıq səhnəsində imam da Həzrəti Qasımda qəş edib. Tarix yazır, imamdan dəfələrlə israr elədi ki, əmizəm, Əkbər şəhadətə qovuşur. Əkbər, Əliyyü Əkbər 27 yaşındakı şəhadətə qovuşur. İsrarla əmsi İmam Hüseyindən o da şəhid olmasını istəyirdi. Amma imam buyururdu ki, qardaşım, Əli qardaşımın yadigarı, Əliyyü Əkbər mənim övladım. Amma mənə çox ağırdır ki, qardaşımın yadigarını meydana yollayam. Axı sən qardaşım Məzlum İmam Həsənin mənim yadigarısan, mən sənə icazə verə bilmirəm. Anası Səriyyə imamın o məktubunu saxlamışdı. Qasımı yanına çağırır İmam Həsənin öz xətti ilə. İmam yazmışdı ki, nə vəxti qardaşım İmam Hüseyn ki, sıxıntıya düşdü, mən Kərbəlada bunlar öncədən bilirdilər. Mən Kərbəlada olmayacam, xanımına yazıb bu məktubu öz xətti ilə. Mən Kərbəlada olmaram, qardaşım Hüseyn sıxıntıda olanda oğlum Qasımı meydana yollayasam. Səriyyə anası dedi, apar bunu bir əmin Hüseynə. Qardaşı İmam Həsənin məktubunu oxusun. İmam Həsən əleyhissalamın öz xəttini görəndə İmam Hüseyn əleyhissalam özünü saxlaya bilmədi. Qardaşının yadigarını bağrına, sinəsinə sıxaraq qol boyun oldular, meydana yollayır. Tarixdə yazırlar elə ki, Həzrəti Qasım gəlir, təqribən 30 neçə nəfər yazırlar ki, qətlə yetirəndən sonra elə ki, atdan düşür, uca səslə səslənir, amandır, ey əmi meydana tez gəl, boyandı peykərim əlqana tez gəl. İmam Hüseyni çağırdı. O an idi ki, tarixdə yazırlar, gedənlər görürlər, xanım Zeynəb səlamullahi aleyhə təllin üstündə idi. Balaca o qardaşı Abdullah da bibisi Zeynəbin əlindən yapışıb, o təpənin üstündən meydana baxırdılar. Ora baxırdılar və bu səhnəni, atdan düşmə səhnəsini görəndə o 10 yaşlı qardaşı Abdullah bibisi Zeynəbin əlindən qaçaraq dedi, Vəllahi la ufariqu əmmi, mən əmmimi heç vaxta tək qoymaram. Qardaşım ki, atdan düşdü, əmim köməksiz qalıb. O 10 yaşlı bala yazırlar, gəlir qardaşının cəsədi üstə özünü yıxır və İmam Hüseyndən himayə edir. Şəmşiri qılıncı əlinə alır, 10 yaşında bir təsəvvür ilə qılınc yerlə sürülür, onun boynu balacalığından. Amma gəlir qoşunun qabağına, deyir, mən hələ ölməmişəm, əmimdən müdafiə edəcəm. Elə ki, bu səhnəni görürlər, hamı baxır, görən imam Qasımın cəsədi nə edəcək? Görən anası Səriyyənin, bax ana da həyaya, İmam Hüseyndən həya eləyir, oğlunun cəsədi üstə gələ bilmir. Əli Əkbər anasından həya eləyir, Əli Əsqər anasından həya eləyir ki, onların
balalarının karşısında olar qala qala imamın balasının karşısına getməsinə həyali. İmam gətirir, hələ cəsədlər ortadaydı, xeymiyə gətirmir. Həzrəti Qasımı gətirir, qoyur Əli Əkbərin cəsədinin yanına. Bir tərəfində oğlu Əli Əkbər, bir tərəfində də qardaşının yanıqarı Qasım.